Bugün dünyada ve Azerbaycan'da tekrarı olmayan Barbar Battle, Berber Savaşı yarışmasının final mərhələsi keçirilib. Qalibler online formada vətəndaşların qiymətləndirilməsi əsasında seçiləcək və mükafatlandırılacaq. Barbar Battle müsabiqəsinin əsas məqsədi istedadlı gənclərin əl işlərinin tanınması, bərbər sənətinə olan marağın daha da artırılmasıdır. Keçirilən yarışda ölkəmizin müxtəlif bölgələrindən cəmi 20 bərbər iştirak etdi. Bu proyekt Azərbaycan bərbərliyi birləşdirir, Azərbaycan bərbər mədəniyyətini qaldırır, Azərbaycan bərbər mədəniyyəti xaricə çıxardır. Ona görə özümüzə borc bilir və belə bir gözəl ustalarla 3 ay yarım ərzində gözəl bir yarışma keçirdik, indi finaldır. Görəyiz burada da uğur arzuluyum ustalara. 23 ildir bərbər sənəti ilə məşğul olan Vüqar isə deyir ki, yarışa qatılmaqla özünü daha da inkişaf etdirdi. Nömrə 1 olmağa çalışırsan, burada istəyirsən hamıda öndə gedəsən, rəqabət əmələ gəl insanda inkişaf eləmək istəyirsən, yəni bu çox şeylər gördüm burada, yeniliklər gördüm burada. Yarışa dəstək göstərən Svetlana Qrişakova Azərbaycanın dünyada ən yaxşı inkişaf edən bərbərlik məktəbi olan ölkələrin sırasında olduğunu bildirdi. Biz Salman bəyin təşəbbüslərini məmnuniyyətlə dəstəkləyirik. Təəssüf ki, bugün Azərbaycanda bəylər və xanımların bərbərlik sənətini öyrənməsinə və inkişafına həsr olunan bu cür tədbirlər demək olar ki, keçirilmir. Ona görə də ümid edirəm ki, Salman bəyin Bərbər studiyası bu sahədə ilk qaranquş olacaq. İnanıram ki, yaxın gələcəkdə saç ustası olan xanımlar üçün də analoji tədbirlər keçirəcəyik. Əgər hər şey yaxşı olsa, ilin sonunda kişi və qadın bərbərlər arasında çempionat təşkil olunacaq. Ümid edirəm ki, bu həm izləyicilər, həm də saç ustalarının özləri üçün çox maraqlı olacaq. Bərbərlərin həm özlərini göstərməyə imkan verən, həm də onların inkişafına təkən olan bu cür yarışların ildə 2 dəfə keçirilməsi planlaşdırılır. Aidə Zərgərli, İlham Hikmətoğlu, ARB Xəbər.